Salam hörmətli kanal izləyicilərimiz, bu gün Mənsiməsasız qəsəbəsində çox gözəl yerdə olan, hündür yerdə olan Yoncalan girişində 6 nömrəli məktəbin yuxarısında iki mərtəbəli, mərtəbə arası manat betonundan, poşa daşdan inşa olunmuş, hamısı üstə səviyyədə tikilmiş evlə məs tanış edirəm. Sol tərəfdə gördünüz, ağac gülsün, əlavə torpaq sahəsi saxlanılıb. Burada da ağac, çam ağacları, güllər əkilib. Sağda da yenə əlavə torpaq sahəsi saxlanılıb ki, burada ağac, gül, meyvə ağacları da əkə bilərsiniz və yaxud da ki, bəsen də sala bilərsiniz. Yəni alıcının öz zövqünə asılıdır. Evimiz yaşayışlı evdir. İstəyə görə əhəliyyə istəyə görə əhəssi satılır. Evimizin bir daha fasad görünüşünü görürsünüz. Bax, belə bir fasad görünüşündədir, gözəl bir fasad görünüşündədir. Hətta tamət daşla döşənilib. Çox super evimizin görünüşü var və kitensu var. Burdan da gəldim bir daha məsəhət yansayısı ilə tanış edim. Bax belə göstərdim ki,sə bütün hamısı burada villalardır. Yəni burada zəif evlə yox, hamısı villalardır. Evimizin sağ tərəfində də məsafə saxlanılıb. Bax burada da məsafəsiz. Əlavə, olar, əlavə olaraq 2 tonluq su çənədir, kombisi də işlək vəziyyətdədir. Burada gəldim əlavə olaraq qladovka düzəldə bilərsən və yaxud da yəni mətbəxu düzəldə bilərsən. Alızın öz stənasıdır. Evin arxa tərəfinə də keçmək olur banda mənə görsədim, pəncərələr hamısı öz həyətinə baxır, evimiz 4 dövrəmə, su baxla təhzuz olunub. İndi evimiz isə evimizin içini mən sənə göstərdim. Yəni də xatırladım ki, evimiz həm əhəli, həm əhşası satılır. Yəni alacın özünün aslıdır. Burada əlavə olaraq moyxanın yeri, yəni qan sıxətli və su xəttinə kimi çəkilib ki, yəni burdan da istifadə edə bilərsiz. İnşallah ev olmıq insanlar Allah təala belə gözləyəblər. Xeyrət etsin, evimiz hazır, evdir. Evimizin giriş səsidir. Sol tərəfdə gördüyünüz kimi də şəbəkə pəncərədir. Açılan formalı çox səhrəndir. Pəncərə hamısı reşotlan təsirlənilib. Evimizdə xatırladım ki, mənim əşyalar qalacaq, mənim əşyalar çıxacaq. Sol tərəfdə paltar asmaq üçün qadrodur, ayaqqabı paltar qoymaq üçün qadrodur. 1-ci mərtəbədə sağda bir qonaq otağımız, mətbəximiz və sanitariya qovşaqımız. Bura isə 2-ci mərtəbəyə qalxan pilləkandır. 1-ci növbədə məhz sağdakı qonaq otağımıza tanış edim. Bax, belə bir gözəl bir qonaq otağıdır. Hündürlüyü gördünüz, 3 metrədir alıcının istəyinə asdırıb əşyalar qalada bilər və yaxdı götürülə bilər. Əşyəsiz formada mənşəyə qalmaq şərtli evimiz 110 min manatda satışa çıxıb. Pəncərəsindən də gördüyünüz kimi birbaşa həyətinə baxır. Ümumi də 2 sotdan yuxarı torpaq sahəsinin üzərində inşa olunub. Evimiz 150-160 kvadrat, evimiz ümumi ikinci sayəsidir. İndi isə mən sizə mətbəxi ilə tanış edim. Sağ tərəfdə evimizin mətbəxidir. Mətbəxinin də pəncərəsi birbaşa öz həyətinə açılır. Mən də hatırladımsa Bu mətbəx mebelimiz evimizin içində qalacaq. Düzdür, elektrik o cəbarlar çıxacaq. Yəni qalan bütün mətbəx mebelimiz içində qalacaq. Sol tərəfi gördünüz, xalajenlik üçün əlavə olaraq e, mikroblonka, duxovka da hamsı burada yığılıb. Bax belə bir gözəl. Yəni mətbəx meylərlənsə bax gördünüz, stoludur da burada qoyub rahatlıq etmək olar. Kombi sistem işlək vəziyyətdədir. Bax belə bir gözəl bir evimizin qonaq otağı var. Pəncərəsi yəni xatırlayın, bax arxa tərəfdə bu evimizə aiddir. Yəni keçməy olur, rahatlıq etmək olur birinci mərtəbədə yerləşən sanitari qovşağıdır. Belə bir gözəl bir sanitari qovşağıdır. Bütün bu avadanlıqlar hamısı evinizin içində qalacaq. Evin ipoteka yaradıldı. Solda da yenə də paltar asmaq üçün əlavə bir koridorlu saxlanılıb ki, burada və burada gördüyünüz kimi diləkan altı kladovka kimi nəzərdə tutulub. İndi ikinci mərtəbəsinə mən sizi tanış edim. Əgər bank sizə pul ayırırsa, yəni bankla da evinizi əldə edə bilərsiniz. Bax belə bir gözəl bir ağ traslana, traslanmış gözəl bir pekandı. Yəni pekanın səsi yoxdur, tam e, cırıltısı səsi yoxdur. Çox super bir vəziyyətdə yığılıb. 2-ci mərtəbədə sol tərəf bir yataq otağı, ikinci yataq otağı, üçüncü yataq otağıdır və sol tərəfdə isə evimizin sanitar qovşağı mövcuddur. Buranı da bütün avadanlıqla yığılıb. Ən təzədən moykası, duşu da hamısı tam-tamına hansuçlukasıdır. Və burada isə Yen də bir əlavə ilə yataq otağıdır ki, burdan düz yönə birbaşa panoramadır. Yəni bu istəyə görə bu gördüyümüz əşyalar hamısı da qala bilər, yəni çıxa bilər. Yəni əşyalar müəssisə qaldığı halda evimiz 110 min manat satışı çıxıb. Mərtəbə arası manat betondur, sənədləri birbaşa faraqad ağızadlıqdır. Prospektə bilərsiz. Əgər bank sizə pul ayırıbsa, evimizi bank vasitəsilə də əldə edə bilərsiniz. Bu resə ikinci mərtəbədə yerləşən ən böyük otaqlardan biridir. Buradan da pəncərəsi, şəbəkə pəncərədir. Birbaşa öz həyətinə baxır. Ondu sizə göstərdim, bax. Və sonuncu yataq otağına səniş edim. Ətraflı məlumat üçün zəhmət olarsınız, kanalımıza abunə olmağı və videoya bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlənin birinci növbədə siz tanış olasınız. Evimizdə 2 dənə kondisioner mövcuddur ki, istəyirsinizsə saxlanlı da bilər, sizə görə götürülədə bilər. Burada da kombi sistem çəkilib və burdan isə balkonla tanış edim burda belə xudmayla balkon mövcuddur burda. Burdan da həyat yaran sayəsində məni tanış edim. Ətraflı məlumat üçün zəhmət olmasa kanalımıza abunə olmağı video bəğənməyi unutmayın ki, yeni satışa çıxan evlərin birinci növbədə siz tanış olasınız. İnşallah ev olmıq insanlara Allah Taala belə gözəl evlər qismət etsin.